Çal ustad, oxuyum bir mahnı kimi könül dəftərinin varaqlarını. İmkanım olsaydı, inan ki dostum, qızla tutardım barmaqlarını. Bu sözləri bir şair, bir tarzən dostuna həsr eləyib. Elə bir insana ki, çalğısının möcüzəsi ürəklər fəth eləyir, ruha qanad verirdi. O sehirli barmaqların sahibi indi baqi dünyanın sakinidir. Amma çalğısının sədası zaman zaman sənət və sənətkar qədri bilənlərin qulağında səslənəcək. İçəri şəhərin dalda döngələrindən qanadlanıb Tarzən Bəhram Mansurov şöhrətinə əbədi şahidlik eləyəcək. Gözəl sənətkardır, yaxşı insandır. Musiqi ocağı hesab olunurdu Bakıda. Babamdan, atam, əmim. Necə olmuş olsa bu çalğılar, biz gecə gündüz evdə qulağımız alırdı bu çalğıları. Mən atam evdə olmayanda getirdim, tarı çalırdım. Gəlirdi, acıqlanırdı mənə, kim deyib bu tara. Bu saat bir iki tar kökdən düşürüm. Nəsə, çalırdım, elə belə həvəsim vardı. Sonra 10-cu Şura Məktəbində oxuyanda, orada 4-cü, 5-ci sinifdə mən səhnədə, konsertlərdə çıxıb rast çalırdım, rastı bilirdim. Otuzun axırında mənə apardılar radio komitəsinə. Məni orada dinlədi Müslüm Bey Mağamayov, qabulledi məni ora. Mən triyo çalırdım orada xanəndələr üçün, sonra çalırdım. Sonra orada birinci notni orkestr düzələndə bizdən xayiş edilər ki, siz də kömək eləyin. Biz də başladıq burada, bir 5-6 ay mən də çaldım orada. Yenə sonra öz sənətimdəydim. Xanəndələr üçün konsertlərdə, o vaxtda Domabaron indiki filarmoniya idi. Rotafana parkında, indiki Nizam parkı idi. Konsertlər buralarda olurdu. Konsertlər verirdik orada. 32-nin axırlarına yaxın Müslüm Bey Mağamayov məni aparıb opera teatrına. Bəhram mən ancaq konsertlərdən görmüşdüm. Biz həmişə cavan vaxtlarım idi. Atamla, anamla həmişə gedərdik opera teatrındakı tamaşalara, dram teatrındakı tamaşalara, konsertlərə biz gedərdik. Həmişə atamla, anamla. Mən atam musiqini çox sevərdi. Sonra başladı atası Məşə Süleyman, əmsi Mirza Mansur. Tez-tez gəldilər mənim atamın yanına, anamın yanına. Çox gəldilər, getdilər, çox danışdılar. Atamın onlara çox hörməti var idi, çox yaxşı qarşılayırdı. Amma heç cür riskə gələ bilmirdi ki, məni Bəhrama versin. Çox çəkdi bu. Nəhayət,
51. ilde biz evlendik. Bəhram 40 yaşında, birinci evladı Eldar olanda dedi ki, mənə elə gəlir ki, mən həyata indi başlayıram. Mən yaşamağa indi başlayıram. Mən həyatın nə olduğunu elə bil ki, indi başa düşürüm. Sənətinə vurğundur. Deyirdi ki, mən xoşbaxtam. Mən xoşbaxtam ki, belə bir çalğı mənə qismət olub. O muğamları solo çalırdı. Deyirdi ki, mən elə bil ki, ürəyimi verirəm öz çalğıma. Mən çalanda deyirdi, elə bilirəm ki, ürəyim çıxır yerindən. Bütün ürəyim mənim hamısı simlərdə gəzir. Hamısı mənim barmaqlarımdadır. O belə deyildi. Çalışırdı ki, yaddan çıxdığı bir şey qalmasın. Ona görə də bütün şöbələri, bütün hissələri, muğamları, hamısını istəyirdi ki, yazılsın, qalsın. Çalırdı. Evdə eləsi var ki, məsələn, yazıda, lent yazısında yoxdur, amma evdə, misal üçün çalıb. Qaldı opera sənətinə, vurğun idi. Operada çalanda deyirdi ki, mən deyirdi, özümü yadımdan çıxardıram. Məsələn, böyük xanım həkim idi, Niyazın anası. O həmişə mənə deyirdi ki, Münəvvər xanım, o deyirdi, aşıq qəribdən, elə çalırdı ki, biz yoldaşıyla gedirdik, Zülfüqar bəylə gedirdik. Bax, o, o sarıncı yerləriniz vardır, bəzi yerləri vardır ki, hansı ki bizi dəli edirdi o çalısıyla. Biz gedirdik Zülfüqarla, tamaşaya büsbütün baxmırdıq ha. Həmən hissələr olan yerlərdə gedirdik, otururduq, o hissələrə qulaq asırdıq, çıxıb gəlirdik. Çıran ara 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 ara
yetim Maksude yettim İntizarım kalmadı Bilirim yar hali dilini zar bilirsem bilirim Men ne hacet ki kılım şerhi sene hali dilim Dili zarım dene kim var bilirsem bilirim ...67. yıl fevralın 21'inde UNESCO'dan nümayendeler gelmişti. Radyoda çalgısı giden de deyirler ki bizi bu eve apar. Sonra bizi gördük ki... ...Fikret Emir Ozan gülerdi, Bestekarlar Tıfağından ki... ...Bes Bayram Məlim evlisən, bu da evde senin yanına UNESCO'dan gelirler, konaklar geldi. Geldi, oturdular, sohbetten sonra... Bəhramı çaldırdılar. Bu da həm UNESCO'nun baş direktoru, general direktoru deyirlər. O gəlmişdi Alin Danilov, musiqi sahəsində. Yanında da bunun elmi katibi, Jacques Buari. Sonra da Moskvadan tərcüməçi qadın gəlmişdi. Çaldırdılar bunu, elə ki, bunlar dedilər ki, biz 10-15 dəqiqəliyə gəlmişik. İnanın, saat 7'nin yarısında gelen adamlar saat 1'de gittiler. Bu kişi doymurdu. Bu kişiyle bu çaldıracağım deyirdi çal. Çaldıracağım deyirdi çal. Böyle ağzı açığa kalmıştı. Bilmirdi ki, deyirdi ki, ben nefes alabilmirəm. Böyle deyirdi, mən cəlb eləmişsiniz. Ona göre Fikret Əmirov sözlərində deyir, kitabında da yazır ki, Onlar bilmeye dediler ki, Bəhram Mansurovun çalgısı bizi esir etti. Gedenden sonra yazdılar bəstəkarlar kitabına, orada plastinkası çıxdı. Özümdən qaba iki plastinkası çıxdı. Biri Azərbaycan bir, antologiya, musiqi antologiyası adında. İkincisi, bunun... Muğam, sololar Muğam, çaldığı sololar Muğam gedirdi Azərbaycan, Muğam, Tar, Bəhram Mansurov. Beləliklə, onlarla bizim əlaqəmiz başladı UNESCO ilə, məktublaşırdıq. Məktublaşanda da onun katibəsi mən idim, həmişə məktubu mən yazırdım, özü qol atırdı ona. Yavaş yavaş başladılar xaricdən gələnlər. Moskvadan zəng eləyirdilər ki, bəs filan ölkədən musiqişünas gəlib, Bəhram Mansurov qəbul eləsin. Bunu dəstəkarlar ittifaqına göndərdilər. Belə əlaqələr yarandı. Ondan sonra başladı, UNESCO başladı bunu bütün dünyada gedən musiqi kongreslərinə, musiqi festivallarına başladılar. Demək olar ki, hər il Bunu dəvət edirdilər. Thank you.
Tar mənə çox böyük xoşbaxtlıq verib. Tar mənə bir elə xoşbaxtlıq verib ki, bu dünyada Azərbaycan musiqisində bir mənə qismət olubu. Mənim çalmağımda UNESCO'da bir dənə val bıraxılıb, muğamlarım, xalqın, Azərbaycan xalqının musiqisi orada seslənir. O mənə böyükdür dünya qədər. Ondan böyük xoşbaxt ki, hesab edilmir. İki dəfə Səmərqənddə beynəlxalq musiqi simpoziumu keçirildi. Beynəlxalq musiqi simpoziumunda, özünüz bilirsiniz, bütün ölkələrdən gələnlər var, hamısı ifaçılar var. Oktyabrın 4-78-ci ildə birinci gecəsidir, bu Azərbaycan musiqisi verilirdi. Mən düzə bilmədim. Mən Səmərqəndin telefonunu bilmirdim. Şirdor mədrəsəsinin telefonunu bilmirdim. Harada ki, simpozium keçirilirdi. Nəysə, mən gecə ilə, gecə saat 2-də mən bunu öyrəndim. Nəysə, gecə saat 4-də mən telefon çəkdim Səmərqəndə. Bəhram gələ bilmirdi telefona. Bəhramı əhatə eləmişdilər. Zemfira Kafarova var konservatoriyada, dekan. O gəldi telefona, dedi ki, Münəvvər xan, Bəhram müəllimi ala bilmirəm onların əlinə. Əhatə eləyiblər bütündür xaricilər, bizimkilər ki, onu alqışlayırlar. Çünki Bəhram müəllim deyir, bizim Azərbaycan musiqisini, dünya musiqisi arasında zirvəyə qaldırdı. Bizim musiqimiz birinci yer tutdu. Belə bir hadisə 83-cü ildə də oldu. Belə hadisələr çoxdur. O qədər epizodlar var, mən danışsam, aylarla qurtarmaz. Özünüz bilin də indi, bu 45 illik həyatın ərzində nələr olmayıb, nələr, misal üçün, danışmama olar. Bir gün dedim ona, yeri olmasa da, dedim ona ki, ay Bəhram, ax sən lentlərdə sənin seyyahın yoxdur. Seyyah da çal. Dedi ki, yox, hələ obruslar hələ bəsdir. Dedim, axı, bunu mən istəyirəm. Dedi ki, ha, bir şey yadıma düşdü. Dedim, nə? Deyir ki, Əhməd xan Pənnəvanı öz həyat yoldaşına həsr eləyib. Deməli, mən də seyyahı sənə həsr eləməliyəm. Gözüm üstə nə deyirəm ki, özdə həmən gün bu zapisə gedirdi. Ya led yazısı gedirdi, yazsın o bursun muğamlardan. Dedi, yazacağım. Mən dediğində dedim ki, ama elə çal ki, standart olmasın. Dedi, oldu. Gözüm üstə, gülə gülə tar əlində mənə əl elədi, getdi. Gələndən sonra dedi ki, Mina, sən deyəni elədim. Dedim nə, deyir, seyyah çaldım. Amma fərqi var ha, o bir seyyah. Dedim, damadım mənə həssiyyəsə olmalıdır da. Belə zarafatımız oldu onun. Thank you.
qədər haqsızlıqlar olub. İki dəfə belə hadisə olub ki, axşam zəng eləyiblər ki, bəs getdi sənin adın səhər qəzetdə çıxacaq. Həm əməkdarda olub bu şey, həm xalq arasında olub. Səhər qəzetdə baxmış ki, görmüş ki, yoxdur. Ürək necə dözsün bunlara? Amma bir kəlmə ağzını açıb danışmırdı. Zülfü bəy zəng elədi bir dəfə bura. Dedi ki, adı gözəl o deyirəm. Bəhram dedi, axı, bizim nə günahımız var ki, siyahdan pozuluruq? Dedi ki, ay Zülfü, eybi yoxdur. Dözmək lazımdır, nə oldu? Mən aldım trubkanı, dedim ki, Zülfü bəy, sizin dedim zvanyoz, sizin səsinizdir, sizin evlatlarınızdır. Eybi yoxdur. Vaxt gələr, siz də alarsınız, evlatlarınız da bu adı layiq görülərlər. Elə-elə də oldu. Mən bu illər 45 ilin ərzində mən hamısını görmüşəm. Hamısını. O kişinin ürəyi elə ona görə də infarkt oldu. Bu infarkt keçirdən kimi əlimizdən gələni onun üçün eləyirdik. Uşaqlarım da tez. Biz 5-ci mərtəbədə ki, yaşayırıq, liftimiz də yoxdur. Uşaqlar tez onun üçün hər mərtəbədə oturacaq düzəltdilər. Amma elə oldu ki, bu heç oturacaqlardan demək olar ki, istifadə eləmirdi. Yalnız əlindəki gətirdiyi sumkandı, qoyu, çantanı qoyurdu onun üstünə. Çox gümrah idi. Bir də onu deyim sizə ki, mən onun konsertlərində həmişə olmuşam. Konsertlərinə qulaq asmışam, tamaşalarını çalmağına, qonaqlarını çalmağına. Amma ki, onun evdəki çalğısını, vallarında da o yoxdur o, onun evdəki çalğısını heç vaxt eşitməmişəm mən. O evdə çalanda elə təsirli çalırdı ki, ona adıca qulaq asmaq mümkün deyildi. Ən təsirli çalğısı, mənim heç bir anda fikrimdən çıxmayan onun xəstəxanaya gedən günü çalğısı oldu. Düz saat yarım çaldı. Eldar neçə dəfə gəldi ki, vaxtdır getməliyik. Sonra mən gəldim, dedim ki, gəl yeməyini ye, vaxt keçir, saat 10-dur. Çalırdı, çalırdı, elə bilə heç bir şey eşitmirdi. Sonra baxdı tarına, dedi ki, mənim dostum, mənim silahdaşım, mənim gecə-gündüz yoldaşım, sinəmdə gəzdirdiyim tar, 2 həftəlik səndən ayrılırım. 2 həftədən sonra görüşərik. Amma 2 həftədən sonra həyatdan getdi. Bir daha tarını əlinə ala bilmədi. Demək, bu onun son çalısıymış. Mən bunları necə unuta bilərəm? Neçə dəfələrlə mən ağladım. Görmüşəm ki, dayanıb əllərinə baxır. Bəhram, niyə əllərinə baxırsan, nə olur ki? Deyirdi ki, bax, özün bilirsən ki, mən hələ yaşamaq istəyirəm, ölmək istəməm. Amma bu əllərimə hayfım gəlir ki, deyirdi, bax, görürsən, necə mazollaşım. Elə mazollaşmışdı onun əlləri ki, daş kimi olmuşdu mizrabdan çalmaqdan. Deyirdi ki, baxıram əllərimə hayfım gəlir ki, bunlar torba alıb da çürüyəcək. Deyirdi ki, mən ona görə xoşbaxtam ki, 74 yaşım var deyirdi. Mənim çalğım hələ də, biləngim hələ də işləyir, çalğım yerindədir. Mən ona görə xoşbaxtam ki, uşaqlarım, heç vaxt mənim bir sözümü iki eləməyiblər. Mənim uşaqlarım tərbiyəlidirlər. Özdə ki, mən bilirəm ki, onların gələcəyi yaxşı olacaq.
Dedi, mən Eldara da özümdən artıq arxayınam. Üç oğlumuz var. Üçü də musiqi təhsili alırlar. Eldar bəstəkardır, tanıyırsınız. Aydındır ikinci oğlumuz. Aydın da xor dirijorudur. Amma ki, xor dirijor olmağına baxmayaraq, müəllim işləyirdi 14 nömrəli musiqi məktəbində. Üçüncü oğlumuz da ki, Elxandır. 25 ildir ki, opera teatrında, atasının yerində, kürsüsündə oturub. Atasının tarihinə orada müşayiət edir, muğam operalarında. Mənə elə gəlir ki, hər dəfə Elxan o tarı götürüb muğam operalarında müşayiət eləyəndə elə bilirəm ki, Bəhramın tarı ki səslənir. Güman edirəm ki, Bəhram özü oturub orada çalır. Özündən sonra onun üçün medal götürdülər, qələbə medalı gətirdilər. Özündən sonra UNESCO 18 illiyinə disklər bıraxdılar, vallar bıraxdılar UNESCO. Magnetofon lentləri bıraxdılar kitab şəklində. Özünün heç yazdığın xəbəri olmadı ki, bunun UNESCO-da çaldıqları vallar, mükafata layiq görülüb, prizə layiq görülüb. Bunu Fransanın, Yaponiyanın, bir də Berlinin UNESCO tərəfindən prizlərini almışdı. Mən hər gecə onu yuxuda görürəm. Hər gecə də gülümsər, qəlbi şad. Ona hamısı hayandır. Verilişlər verilirsə, çalğısı verilirsə, onun haqqında yaxşı xatirələr verilirsə, mən arxayınam ki, onun ruhu şad olur.